içində şübhə olmasın ki, əgər kimsə yenə də bizim gücümüzü sınamaq istəsə, öz layiqli cavabını alacaqdır. Polis əməkdaşları qanunun keşiyində dayanırlar. Polis əməkdaşları cinayətkarlığa qarşı mübarizə aparırlar. Onlar öz həyatlarını risk altına qoyurlar və vətəndaşlar bunu unutmamalıdırlar. Yəni, cəmiyyətin, ölkəmizin rahat yaşamasını, təhlükəsizlik şəraitində yaşamasını polis orqanlarına təmin edir. Onların çox böyük funksiyaları var, çox böyük zəhmətləri var. Mən bu görülmüş işləri yüksək qiymətləndirirəm və bilirsiniz ki, daim polis orqanlarını müdafiə edirəm və müdafiə edəcəyəm. Hatırlayıram ki, bəzi hallarda Azərbaycan beynəlxalq qurumlar tərəfindən təzyiqlərə də məruz qalırdı. İndi əlbəttə ki, bizə heç kim təzyiq edə bilməz və deyə bilərəm ki, bu cəhdlər artıq tükənibdir. Amma o vaxtlar güclü təzyiqlər var idi ki, polis orqanlarının hərəkətləri pislənilsin. Yəni, onlar həddindən artıq hərəkət etmişlər, polis orqanlarının əməkdaşları cəzalandırılsın. Yəni, şərt qoymuşlar bizim qabağımızda. Mən o vaxt demişəm, bugün də demək istəyirəm, bir nəfər də olsun polis orqanlarının əməkdaşları cəzalandırılmayacaq. Onlar qanun keşiyində dayanır, onlar təhlükəsizliyi təmin edirlər və onlar öz həyatını risk altına ataraq Azərbaycan dövlətinin rahat yaşamasını təmin edir. Bugün də demək istəyirəm ki, polis orqanları bütün hərəkətlərini qanun çərçivəsində aparırlar, bütün qanunsuz hərəkətlərə öz layiqli cavabını verirlər və verəcəklər.